Selamünaleyküm arkadaşlar. Böyle bir tane paraşok veririm kurt dermanından sonra. Bu kaynatılmış sulu fit. Bu da çip tokan yarısını şimdi doldurmuşum. Demek ki bir çay kaşığı olan 2 litre suya normaldı. Yani belediğimde hastalığı olan hayvanlara hastalığını yaparacak. Demek ki uşaklar bu. Şimdi diyeceğim nerede. Bir dakika bir tane katıştırayım. Demeli uşağlar bu paraşoku götürüyor. Tabii ki onu Tokyo'ya salabilmedi böyle. Boşaldık bura. Demeli uşağlar gördüğünüz gibi paraşok suyun içinde. Bunu biraz da alabileceğim buna. Best. Yani çitir su. Aslında 3 çitir suya gelir. Bu paraşokun bir çay kaşığı. Sadece indi 2 litre dedim bəs edirəcək. Deməli indi bunu qarışdıracağam. Deməli uşaqlar 5 saniyə 5 dəqiqə seçmədi, yəni hazırdır. Dibində çöküntü olmalıdır. Var, yoxsa yoxdur, yoxdur. Şükür Allaha. İndi ikinci butokana gətirib həll edəcəm. Deməli uşaqlar, bunu heyvanlarımıza 5-7 gün ərzində veririk. Bu elə bil ki tilazin farmazin toz versiyasıdır. Bu toz versiyası da nə üçündür? Deməli uşaqlar bunu da qarışdırdım. Qarışdırmamışam daha doğrusu. Çöküntü elə dibindədir. İndi qarışdırdım. Çitiriydi. Dibində də bu qədər qalıb suyun heç nə. Deməli uşaqlar, bu nə üçündür? İndi mən sizə baş salım. Bilənlər, heç bilməyənlər də var aramızda. Deməli uşaqlar, görəm oksiveti tullamamışam. Deməli bu farmacin dozu. Neyse uşaqlar, tullamışam onu açıq. Belə deyim də bu farmacin tozudur. Düzdür, farmacinin belə deyim də iğnəsi də var, telazin əldi, farmacin telazin əldi. Bunu iğnəni vırmazdan qabaq vermək məsləhətdir. Necə ki, sənin heyvanında xəstəliyi var, sənin xəbərin yoxdur ki, heyvan xəstədir. İğnəni ona birbaşa vırsan, heyvanı keçinəcək. Çox pis keçinəcək deyə, yəni. Ya sifizdir, ya başa əsəcək, ya boyuna eləcək. Amma bunu verəcəksənsə, belə çıxı qurt dərmanı verəsən, bunu verəsən. İndi yavaş-yavaş paylaşacağım da, arda-arda. Hələ ki, qurt dərmanı paylaşmışam. Qurt dərmanından sonra bunu paylaşıram. Çünki bunu verirəm. Hə, ondan sonra heç bir problem olmayacaq, yəni. Vaksin istəsən, vaksin vır, istəsən, vırma, yəni vırsan məsləhətdir. Çünki, belə deyək də, bədənlə hopmur da, yəni bu. Bu elə bir ki, bağırsağındakı infeksiyaları öldürür. Belə deyək. Farmazinin tozudur. 4 litr düzəltdim, 2 qaşıqla. 2 litrə 1 qaşıq, çay qaşığı. Verdim, bəs edir artıqlaması ilə. Yeni məsləhətli bir şeydir. Heyvanın qusursa verə bilərsən, götürür. Quruyursa verə bilərsən, onu da aradan qaldırır. Yəni ki, bala falan fərq edəmir. Hə, yəni, çox şeyə kömək edir. Bir də uşaqlar çalışın, quşları yerə buğda atmayın da, yəni. Dərmanına buğda almayın. Yəni, bu il konkret məziyyət çəkirəm də, yəni o yerə buğda atmaq, dərmanını təmiz buğda məsələsi and ola Allaha. Sırf yəni belə deyim də deyir ayağını çək deyəcək, baş çək, nəsə belə bir dənə məsələ var. Hə. Görürüm ki, o deyil də, yəni belə-belə çıxmasın. Heyvanı sağlatmaq üçün yenə də xərc çəkirəm. Halbuki təmiz buğda alsam belə deyik, problem olmaz. Düzdür, güvənlərə heç nomirə bağları olur, nə olur? Eybi yox, Allah böyükdür. İndi vermə qaydasın, inşallah ki, çəkilən baxarsınız. Bu videon davamında olacaq. Deməli uşaqlar, bu yuxarı quşxanandır. Dediyim kimi, bütün dərmanlar şeylə verilir. Qaynadılıb, soyulmuş suyla. Qaynadılmağı mütləqdir. Yəni, çünki dərmanların hamısı
Qaynadılmış su ilə verilir. Bu da aşağı quşxanamızdır. Aşağı quşxanamıza çox tökməyəcəm. 4-5 dənə heyvan var orada. Deməli, uşaqlar gedir inşallah. Aşağı quşxanaya. Ey, yuxarı quşxanacaq. Aşağı quşxananı öncə vermişəm. İndi verdim. Sensir. Gördünüz dediyim kimi heyvan azlayın, nasıl üçün? Pis rafa gedməsin, səhər onu da batırırlar. Səhəri. Ay, görürsünüz uşaqlar. Heyvanlar şükür Allaha normaldır yəni. Yəni. Dərmanında siz də mənə bağışlayın, belənmişdir. Yəni görürsünüz heyvanlar normal nəcislər, normal sulu gedən yox. Balaya bax, qalıb ortalıqda. Bunlar bayın təsəvvür edin ki, bu farmacindən balanı yedizdirəcəklər. Qoy getsinlər inşallah. Hə, inşallah qaynadılmış su ilə verilir bu qaydada. Yəni ki, belə deyim də sizə. 5-7 gün arası verilir bu. 5-7 gün arası verəndən sonra indi qurt dərmanı təzədən veriləcək, o heç. Ondan sonra yavaş-yavaş paylaşacağım. Vermişəm qurt dərmanı, bu videodan qabaq var. Sonra da inşallah başqa bir dənə dərman var, Allahın izniyle bir dənə, bir iki dənə balam var, onlar düzəlsin. Çəkib paylaşacağım, özünüz baxarsınız. Şimdi bir dənə beynə minir, yoxsa. Bunlara yenə səhərdən su verməmişəm. Nə yalan deyim. Səhərdən deməyə, gün ortadan da yəni, yenə də su verməmişəm. Yəni, məcburam, səs dərmanı içsinlər deyənə bir həftə ardarda. Bunlar elə rejimi oturmuşam ki, bunlar hamısı siz də mənə bağışlayın. Kursdurlar da, yəni söhbətə ki, filan vaxtı su gələcək. Ona görə belədirlər. Bu videoda qurt dərmanı veriləndən sonra təxmini bir həftədən sonra paylaşacağım da, yəni. İndi qurt dərmanı vermişəm, o heç. Bu cür paylaşanda bilin ki, bir həftə rahat keçib ki, mən bunu paylaşmışam. O bayədə də əmin ola bilərsiniz. Buna, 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 balıya bax. Maşallah. İndi gün ərzində verdiyicə paylaşacağım inşallah. Birinci günü, ikinci günü, üçüncü günü, dördüncü günü. Deyə buna o... Bunu ağzına səhər dərmanı atmışdım. Heyvan bir dənə düzəlsin inşallah. Bu dərmanı da paylaşacağım. Bir bu baladır. Nasaz deyib. Bir de burada bir dənə bala var deyə bu. Nasaz deyiblər eyliyor. İnşallah düzəldəcəm ola. Belə qorxusu yoxdur, çünki verdiyim dərmanın tərkibində də tilazin var, yəni. Farmazin, tilazin demək olar ki, eyni şeydir. Aha, yemək istəyir. Yemək istəyirsə deməli, normaldır, yəni. İnşallah, Allahın izni ilə düzələcək, inşallah. Deməli uşaqlar, bu farmazindir, təbii ki, içindəki farmazin tozudur. Çıx çıxıda. Çıx çıxıda. O qadaş. Al, quyruğu da dünən tutmuşam. Deməli uşaqlar, farmazin üçüncü günündür, qutarır da farmazin, ona görə
Axırıncı da yəni. Onu da verim. Farmacin də çıxalar heyvan. Çəksin tirmənin. Salmanın olan belə deyil, yüngülvari qalanlar. İndi bilmirəm, daydayım mənə neçə faizlik verib, 100 faizlik demişdim. Uğraş. Neysə. Necə şey edibsə, belə çıxmasın. Bəlkə indi dacirovkasını az eləmişəm, ya nə eləmişəm bilmirəm. Az eləməmişəm. Uşaqlar. Yəni farmazindir. Bildiyimiz farmazin. Tozu. 100%-lığını alın uşaqlar. Görürəm, bu o qədər də fayda vermədi. Bundan qabaq vermişdim. Elə bir ki, 1 litr suya qatmışdım. Bir qaşığı. İndi də 2 litr suya qatmışam. Belə də güncü var idi, yəni. Güclü bir şey görmədim də, yəni dərmandan. Tazirovkasını üçün kaz eləmişdim. Sırf ona görə. Yəni məsləhət görərdim, yaxşı dərmandır həqiqətən. Təmizini alasan 100%-lığın. Alasan 1 litrə 1 qaşıq. 2 litrə yox, 1 litrə. Çünki 2 litrə elədim, gördüm ki, o deyil də yəni. İstədiyim effekti görə bilmədim. Amma yəni çox şeyin qabağını alır, deyim biləsiniz. Yəni üçüncü günüdür inşallah. İndi əslində 3-5 gün verməlisən, məndə heyvanlar normaldır. Biraz ki, indi 1-2 dənə bala var idi məndə, dedim indi bəlkə salmonelladır. Qoruma gəyir. Birini düzəltdi yəni. O boyda balardan birini düzəltdi, eyb yox. Və donuzdan bir tükü də qənimətdir. Bu qədər. Yəni bu kurs müalicənin belə deyildi uşaqlar. Qurt dərmanından sonra elə bir ki qurt dərmanı verdim. Qurt dərmanından sonra birbaşa bunu verdim. Üç gün. Faydasını verəcək. 5, 6, 7, 10 axadı vermir ki. Mikrobları öldürən kimi, yəni kimi faydasını verəcək o heç. Bunu da niyə eləyirik uşaqlar? İndi özünüz görəcəksiniz. Vaksin vuranda heyvan belə deyilir, canında xəstəliyi olanda vaksin vuranda ya baş əsir, ya boyna eləyir. Dacirovkasını çox eləsən həmsin, eyni şeydir. Ya öldür. Yəni sırf ona görə. Quruq da dünən tutmuşuq. Ya vaxtda qardaşımız var. İnşallah. Ona gedəcək. Allahın izni pay. Yəni, mən tutulma retki saxlayaram. Özümüz bir istəyən balaca poliyaya, yəni hər quş düşmür. Belə deyilə, mən tutduğum heyvanlarında bir heçdəd 5%-i normalini çıxıb. Allah həmd olsun. Normalini çıxmayanların da balasını alıb sürdüblər. Suda 4-5 belə söhbət odur. Deməli uşaqlar, yəni bu qədər, hələ ki bu qədər. İndi inşallah malicədir, malicəni keçirir yavaş-yavaş. Heyvanlar deyən görsənə də göz qabağındadır. Buğda atmadım ki deyəsənə acıdır bir şeydir. Aşağı quşxanadır, kəməri görə gecək yuxarı. Bu mayalar, ağ mayaların ikisi də güclüdür. Qənətlərində şey çıxıb indi, deyirəm, birdən cüt düşər. Hələ heç nə yoxda, bir dənə yumurtası bəs edir də mənə bunu. Hələsin. Əbrəş qardaş var, o pay vermişdi. Əmanət daha doğrusu. İndi balasını almışam, pay verdim balasını. İndi belə çıxmasın inşallah. Götürər, götürəndən sonra bir şey fikirləşərik. Belə də altına yumurta atacağım bundan sonra.
Ağquruq gedəcək. Torkanın da ayağında şiş var. Yəni bu qədər şeylər. Salmonella həm də şişə qarışdı. Farmazin daha doğrusu salmonella deyirəm. Şişə qarışdı. Yəni əgər heyvanda şiş yoxdursa kömək edir. Harada da olmasa kömək edir. Heyvanlar da şeylər göz qabağındadır. Bayağı aşağı qışqırandı. Bu ilə də videomu paylaşacağım, çünki müalicənin üçüncü günüdür də, yəni vəsə. Yəni, üç gün verdim, bəs edir. Həm paraşokum qutarır, həm də ki, yəni, bir də ki, şeylər, salmonelladan sonra şey eləmək olmaz. Nə idi adı? Heyvanlara vitamin zəd vermək olmaz. Vitamin həmən o ölən bakteriyalara təzən dirildir. Deyim, onu da biləsiz. Bir həftə, 10 gün adi su, nə bilim, indi 3 gündən bir, 4 gündən bir sarımsaqlı su ki, özlərinə gəlməsinlər. Ki, yəni, vaksinə tam hazır olsunlar da belə deyək. İndi inşallah bundan sonra 14-cü gün gözləyəm. 14-cü günü, yəni ayın 24-25-i. Bir dəfə də qurt dərmanı verəcəm. Bizi qurt dərmanı verəndən sonra bizi biləcəm ki, nədir, yəni. Qurt tökülmədi, heç nələri yoxdur. Salamatdırlar. Yəni, antibiotikdir. Bizi qurt dərmanı verəndən sonra 2 gün üçün, ardından özümüz inşallah. Görəcəksiz Allahın izni ilə. Vaksinəvəli oğlanlar var. Ay, nə bilim, 100 manat göndər, 50 manat göndər, sənə dərman verim. Gə, sən nə dərman verirsən ki, mən? Gə, paytarlıqdan bildiyin dərman alıb, gətir verəsən ki, ver quşlara. Gəlb quşlara baxmamışsan, dizən quşlarda bu xəstəliyi var. Yəni, özümdən misal çəkmirəm, mən ümumən deyirəm. Yəni, belədir. Salışın içə aldanmayın da, yəni, çoxuna. Ola bilər hansısa dərman verə heyvanı sağala, yəni, bu o demək deyil, yəni, bu o şeydə. Profesiyada deyək də, profesiyada asdı, elə şey yoxdur. Andolalları, iki dənə bala tulluyaram qabağını, deyirəm, sağaç çömləyəcə sağaldırsan. Bala da hələ. Mümkün deyil də bu balaları sağaçsın. Belə. İnşallah Allah heç kimin əziyyətini izirməsin. Qalam deyə budur, bundan sonra da bir dənə düzəldəcəm inşallah. Vəssalam. O da axırıncı olacaq. Bir sözlə inşallah, Allah heç kimin əziyyətini itirməsin inşallah. İndi bu video inşallah ki, bu günləri paylaşılacaq YouTube kanalımızda. Sizdən də xahişim olar ki, inşallah keçin YouTube kanalına abunə olun, videoları bəyənin. Paylaşın, bilməyənlər də bilsin. Bu arada da uşaqlar, ağquyruq kimindirsə, xeyir olsun. Allaha əmanət olun uşaqlar, tezliyinə videolar gələcək inşallah. Davamlı şəkildə, kurs malicənin bütün hamısı. Hələ trixamanıza qarşı da propoyka edəcəm inşallah. Yaxşı olacaq.